Bayram yarmarkalarında satılan məhsulların qiymətində bazarlarla müqayisədə fərq var, ancaq hesab edirəm ki, hələ bütün ehtiyatlardan istifadə olunmuyub. Bu sözləri Nizami rayonunda fəaliyyət göstərən Bayram yarmarkasında Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov dedi. Qiymətlərlə tanış olduq, bazarla fərq var, amma hesab edirəm ki, hələ bütün ehtiyatlardan istifadə olunmuyub. Artıq ikinci həftədir, hesab edirəm ki, gələcəkdə biz bu praktikanı daha da geniş təqdim etməliyik. Bunun üçün ehtiyatlar da mövcuddur. Həm də mövsümə giririk, hesab edirəm ki, daha səmərəli bu formadan istifadə etmə gələcəkdə mümkündür. Proses dərinləşdikcə hesab edirəm ki, daha da yaxşı qiymətlərə çıxacaq. Eldar Əzizov həmçinin Bakının Sovetski kimi tanınan ərazisində görülən söküntü işləri barədə də danışdı. Bilirsiniz ki, o ərazi ilə bağlı xüsusi plan hazırlanır. Plan da, baş plan da ehkəm deyil, o daimi inkişafda olan bir formadır. Hər halda indi mütəxəssislər işləyirlər, maraqlı təkliflər hazırlanır, yəqin ki, ictimaiyyətə təqdim olunacaq. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı eyni zamanda Atatürk Parkında yenidən qurma işinin dayandırılmasının səbəbini açıqladı. Atatürkdə geniş cənab prezidentin tapşırığı ilə böyük bir proses başlayıb, amma sonra aydın oldu ki, orada deməli parkın ortası ilə böyük bir boru keçir. Sızma var, indi Azersu tərəfindən bu problem həll olunandan sonra bu bir işlərimizi davam etdirmək niyyətindəyik. Eldar Əzizov həm də Bakıda görkəmli ziyalılara heykəl qoyulması məsələsinə də toxundu. Mütəxəssislər təklifləri hazırlayırlar. Bilirsiniz ki, Azərbaycanda bu cür məsələlər kollegial olaraq hazırlanır. Həm memarlar və heykəltaraşlar öz təklifləri hazırlanmalıdırlar. Hacı Zeynal Abdin Tağıyevin heykəli burada ucaldılma, bu məsələ qaldırılıbdır. Digər məsələlər. Hər halda bugünləri memarlar da heykəltaraşlar hazırlaşırlar, təklifləri hazırlayırlar. Yəqin ki, bu günlərdə ictimaiyyətə təqdim olunacaq. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Riala müsahibəsində Badamlar sürüşmə zonasında aparılan araşdırma işlərindən danışdı. Bilirsiniz ki, bu sürüşmə zonasıdır. Bu nə az, nə çox, 100-ə qədər ev orada deməli tikilib, ailələr yaşayır. Bugünləri bu böyük bir problemdir. Sürüşməyə çatanda Yaponiya tərəfindən cəlb olunan mütəxəssislərin rəyi belədir ki, yeraltı sular var, orada iki böyük çay axır və onlar hesab edirlər ki, bu heç də orada elə Yaponların özünün sözünü də çatdırıram, mən onların ünsiyyətdə olmuşam, bu orada heç burada yaşayış olub-olmamaq bundan asılı deyil. Yaşayış olmasaydı da yeraltı sular, bilirsiniz ki, elə yerüstü sular da bir vaxt suyun həcmi artır, suyun həcmi düşür, yerin altında olan çaylar da o cürdür.